vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatmağı üçün paylaşmağı unutmayın. Mərkəzi Seçki Komissiyasının fevralın 20-sində keçirilən iclasında fevralın 9-unda Milli Məclisə keçirilən növbədən kənar seçkilərlə bağlı sosial şəbəkələrdə yerləşdirilən və geniş müzakirələrə və həmçinin gülüşə yol açan bəzi video görüntülər müzakirə olunub. Mərkəzi Seçki Komissiyasının üzvü Bəxşeyiş Əsgərov qurumun fevralın 20-sində keçirilən iclasında sosial şəbəkələrdə yerləşdirilən və geniş müzakirələrə və gülüşə yol açan "Ölüb, ölüb deyirəm, qəbir daşı da var" ifadələri yer alan videonun 107 saylı Qazax Seçki Dairəsində qeydə alındığını təsdiq edib. Həmin videoda seçici siyasında adı olan şəxsin öldüyü iddia edilir. Bu zaman məntəqə seçki komissiyasının üzvü "O sizin üçün ölüb, bizim üçün ölməyib" deyir. Ölən adam uşağını gətməyə verir, qapı döv, deyilsin ki, bu ölüm adam uşağını. Bu adam ölmür, o sizin üçün ölür, bizim üçün ölmür. Ay, ölüb basırlar deyirəm, basırlar, torpağa basırlar, ölüb deyirəm. Nə tər görməsəm üzümə durur, ölüb meydi get, qavır daşını görsə, deyilmiş o? Bəxşeyiş Əsgərov həmin videoda öldüyü deyilən vətəndaşın ölmədiyini, sadəcə həmin şəxsin bundan bir neçə müddət əvvəl rayondakı evindən övladını götürərək Bakıya köçdüyünü bildirib. Videonu çəkən şəxsin qadının öldüyünü məcazi mənada dediyini və həmin görüntülərin araşdırıldığını və həmin qadının da həyatda olduğunu deyib. Mərkəzi Seçki Komissiyasının sədri 76 saylı Lənkəran Astara Seçki Dairəsinin 16 saylı seçki məntəqəsində müşahidəçi olan Jailə Bayramovanın döyülməsi ilə bağlı yayılan görüntülərə də münasibət bildirib. Məzahir Pənahov Jailə Bayramovanı dezinformasiya yaymaqda ittiham edib, görüntüsü yayılan qadının isə haqlı olduğunu deyib. Pənahov vurğulayıb ki, vətəndaşın hüququ var ki, kiminsə onu çəkməsini istəməsin. Və əlavə edib ki, məntəqədə çəkiliş aparan Jailə Bayramova qanunla cəzalandırılacaq. Yerin buradadır. Sosial şəbəkələrdə yayılan videoçarxda Jailə Bayramovaya qarşı hücumu Dairə Seçki Komissiyasının katibi Mübariz Əmirovun təşkil etdiyi iddia olunur. Zorakılığı isə nə seçici, nə komissiya üzvü, nə də ki müşahidəçi statusu olan Azadə Kərimova səs vermə aparılan otaqda məntəqə seçki komissiyasının üzvlərinin gözü qarşısında törədib. Bu hərəkətlər nəticəsində Jailə Bayramovaya ciddi fiziki xəsarətlər dəyib. Ötən gün Dövlət Təhlükəsizlik Xidmətinin Nefsala rayonunda keçirdiyi kompleks əməliyyat tədbirləri nəticəsində saxlanılan vəzifəli şəxslərdən daha bir neçəsinin adı məlum olub. Ötən gün Dövlət Təhlükəsizliyi Xidmətinin Neftçala rayonunda keçirdiyi kompleks əməliyyat tədbirləri nəticəsində saxlanılan vəzifəli şəxslərdən daha bir neçəsinin adı məlum olub. Unikalın yaydığı məlumata görə saxlanılanlar arasında eyni zamanda icra başçısı İsmail Vəliyev ilə yanaşı onun birinci müavini Vurğun Əkbərov, Neftçala rayon təhsil şöbəsinin müdiri Kərimov Əjdər, Abasətoğlu, Yeni Azərbaycan Partiyasının Neftçala rayon təşkilatının sədri icra hakimiyyətinin ərazi idarə etmə və yerli özün idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Cəfərov Anar Cəfəroğlu da var. Avropa Şurası Parlament Assambleyasının məruzəçiləri Azərbaycan dinç nümayişçilərə qarşı polis zorakılığına etiraz ediblər. Azərbaycan hakimiyyətinin demokratik prosesin bir hissəsi olan dinç nümayişlərə icazə verməyə çağırdıqlarını bildiriblər. Avropa Şurası Parlament Assambleyasının Azərbaycanın monitoring üzrə həmməruzəçiləri Stefan Şennak və Roger Gale 9 fevral 2020-ci ildə keçirilmiş parlament seçkilərinin nəticələrinə etiraz edənlərin dağıdılmasına dair məlumatları istinad edərək bəyanat veriblər.
Azərbaycanda dinç nümayişçilərə qarşı polis zorakılığının artmasının onları narahat etdiyini bildirib. Məruzəçilər parlamentdən kənar müxalifətin liderləri İlqar Məmmədov, Arif Hacılı və D18 hərəkatının rəhbəri Ruslan İzzətli ilə bağlı ən son məlumatlar, həmçinin Mehman Hüseynov da daxil olmaqla 100-dən çox fəalın icazəsiz etiraz aksiyası ilə bağlı həbs olunmalarının xüsusilə narahatlıq doğurduğunu bildiriblər. Bütün bu hallar araşdırılmalı və günahkarların məsuliyyətə cəlb olunmalarını deyiblər. Sonda Azərbaycan hakimiyyətinin demokratik prosesin bir hissəsi olan dinç nümayişlərə icazə verməyə çağırıblar. Fevralın 20-sində Bakı İnzibati Məhkəməsində Azərbaycan Xalq Partiyasının sədri Əli Kərimlinin şikayəti üzrə məhkəmə keçirilib. Məhkəmə Əli Kərimlinin şikayətinə baxmaqdan imtina edib. Fevralın 20-sində Bakı İnzibati Məhkəməsində AXÇP sədri Əli Kərimlinin şikayəti üzrə məhkəmə keçirilib. AXÇP sədri Daxili İşlər Nazirliyinin və bu qurumun tabeliyində olan Pasport, Qeydiyyat və Miqrasiya İdarəsini məhkəməyə verib. Səbəb isə 2006-cı ildən ona pasport verilməməsi, Avropa Məhkəməsinin bu barədə qərarının icra olunmamasıdır. Fevralın 20-sində hakim Elvin Əliyevin sədrliyi ilə keçirilən prosesdə Əli Kərimlinin nümayəndəsi Fəxrəddin Mehdiyev iddianı müdafiə edib. Vəkil Kərimliyə qarşı münasibətdə 2006-cı ildən başlanan fundamental hüquq pozuntusunun bugünə qədər davam etdiyini deyib. Vəkil Daxili İşlər Nazirliyinin Baş Pasport, Qeydiyyat və Miqrasiya İdarəsi Əli Kərimliyə ümumvətəndaşlıq pasportu verməkdən imtina etdiyini, bununla da onun hüquq və azadlıqlarının məhdudlaşdırıldığını vurğulayıb. Avropa İnsan Haqları Məhkəməsi də bu məsələ ilə bağlı öz sözünü deyib, Əli Kərimliyə pasport verilməməsi konvensiyanın pozuntusu kimi qiymətləndirilib. Azərbaycan Avropa Konvensiyasını ratifikasiya edib, Avropa Məhkəməsinin qərarlarını icra etmək öhdəliyi var, lakin öhdəliyin nədəsə yerinə yetirməkdən imtina edir. Daxili İşlər Nazirliyinin nümayəndəsi Əli Rıza Həbilov Əli Kərimlinin şikayətinə baxılmasını etiraz edib. Bildirib ki, Azərbaycan məhkəmələri bu məsələyə bundan əvvəl baxıb, pasportun verilməməsi məsələsini haqlı sayıb. Həmin qərarlar da ləğv olunmayıb. Hakim Elvin Əliyev isə iddianın mümkün sayılmaması barədə qərar qəbul edərək Əli Kərimlinin şikayətinə baxmaqdan imtina edib. Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva tərəfindən Ədliyyə Nazirliyi Pentensiyar Xidmətinin Bakı İstintaq Təcridxanasına əvvəlcədən xəbərdarlıq edilmədən baş çəkmə həyata keçirilib. Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili Səbinə Əliyeva tərəfindən Ədliyyə Nazirliyi Pentensiyar Xidmətinin Bakı İstintaq Təcridxanasına əvvəlcədən xəbərdarlıq etmədən baş çəkmə həyata keçirilib. Ombudsman aparatının mətbuat xidmətindən verilən məlumata görə, Ombudsman baş çəkmədən öncə İstintaq Təcridxanasında saxlanılan şəxslərin həmin gün orada olan ailə üzvləri yaxınları ilə də görüşüb müraciətlərini dinləyib. Baş çəkmə çərçivəsində müəssisədə saxlanılan bir çox təqsirləndirilən şəxs, o cümlədən 10 yaşlı Nərmini qətlə yetirməkdə şübhəli bilinən Süleymanov İlkin İbrahim oğlu istintaq təcridxanasında saxlanma şəraiti, qidalanma, tibbi yardım, telefon danışığı, görüş və digər hüquqların təmin olunması vəziyyəti, habelə rəftar məsələləri ilə əlaqədar Ombudsman tərəfindən konfidensial qaydada qəbul olunub və dinlənilib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.